1985-ci il aprelin 15-də Zərifə xanım Haqqın dərgahına qovuşandan sonra Heydər Əliyev onun qəbrüstü abidəsinin necə olacağı haqqında düşünməyə başladı. Heykəltaraş Ömər Eldarova müraciət elədi. 1983-cü ildə Heydər Əliyev ikinci dəfə sosialist əməyi qəhrəmanı adına layiq görülən zaman məhz Ömər Eldarov Naxçıvanda Heydər Əliyevin heykəlini ucaltmışdı. Gözəl parkda yerləşən heykəldən bir az aralıda Dillər Əzbəri Möhtəşəm Möminə Xatın məqbərəsi durur. Vaxtilə bu abidəni böyük sərkərdə və hökümdar Cahan Pəhləvan öz həyat yoldaşının şərəfinə ucaltmışdı. O uzaq 1186-cı ildən çox vaxt keçib. Lakin bugünə qədər hər bir Azərbaycanlı məqbərəni təkcə memarlıq incisi kimi yox, böyük məhəbbətin və dərin hörmətin rəmzi olaraq qəbul edir. Möhtəşəm abidənin qurulmasından 8 əsr keçəndən sonra Heydər Əliyev Naxçıvan torpağında başqa bir məqbərə ucaltdı. Bu, görkəmli dramaturq və şair Hüseyn Cavidin məqbərəsidir. Sovet totalitarizminin hökmü ilə bir-birindən ayrı düşmüş bir ailənin üzvləri nəhayət ki, burada doğma torpağa tapşırılmışdılar. Heydər Əliyev hələ Sovet vaxtlarında Hüseyn Cavidin cənazəsinin uzaq Sibirdən Bakıya gətirilməsinə nail olmuşdu. Heydər Əliyev tərəfindən müvafiq qərarlar qəbul edilsə də, onun vətəndən uzaq olduğu illərdə Hüseyn Cavidin məzarı üzərində abidə ucaldılmamışdı. İllər ötdü, siyasi quruluş dəyişdi və artıq suveren Azərbaycan prezidenti kimi Heydər Əliyev vaxtı ilə nəzərdə tutduğu arzu istəklərini gerçəkləşdirə bildi. Və bugün bu məqbərə Hüseyn Cavid dünyasının rəmzi olaraq xeyirxahlığın və humanizmin təcəssümü kimi qəbul edilir. Lakin bütün bunlar hələ sonra olacaqdı. O uzaq 1985-ci ildə isə Heydər Əliyev Zərifə xanım haqqında yazılanları, həmkarlarının xatirələrini, fotoşəkilləri toplayır və heykəltaraşla birlikdə abidənin müxtəlif variantlarını, eskizlərini müzakirə edir. Kim bilirdi ki, bu heykəlin taleyi Sovetlər İttifaqının siyasi həyatında baş verən tarixi hadisələrlə sıx bağlı olacaqdı. İldırım surəti ilə cəryan edən proseslər Azərbaycanın gələcəyinə, müqəddəratına və hətta Heydər Əliyevin taleyinə belə öz təsirini göstərəcəkdi. Parlaq natiq, gözəl təşkilatçı, unikal siyasi təcrübəyə malik olan Heydər Əliyev sözsüz ki, bir çox sovet meyarlarına uyğun gəlmirdi və siyasi büronun digər üzvlərindən kəskin surətdə fərqlənirdi. Təbii ki, ona açıq siyasi mübarizədə qalib gələ bilməyən adamlar onun əleyhinə gizli iş aparırdılar. Həmin vaxt Dağlıq Qarabağ münaqişəsi üçün zəmin hazırlayan erməni ideoloqlar Heydər Əliyevi bir nömrəli düşmən elan eləmişdilər. Onlar əmin idilər ki, nə qədər ki bu insan Sovet hökumətinin başında duran şəxsiyyətlərdən biridir, böyük Ermənistanla bağlı xulyaları da baş tutmayacaq. Səbəblər müxtəlif idi. Niyyətsə bir, bu mənfur məqsədlərinə çatmaq istəyənlərə rəvac verənlər ona nail oldular ki, daha bir dövlət xadimi siyasət aləmindən təcrid olundu. Onun əleyhinə çıxış edən cılız insanlar əmin idilər ki, onun bəxt ulduzu bir daha siyasət aləmində parlamayacaq. Onların ağlına belə gəlmirdi ki,
Həmin anlarda Heydər Əliyev keçmişi yox, gələcəyi düşünür. Heydər Əliyev siyasətinin mahiyyətini təhlil edən bir sıra politoloqlar qeyd edirlər ki, 1990-cı ilin qanlı yanvar faciəsindən sonra Heydər Əliyev yeni məfkurəli siyasi xadim kimi bir sıra qeyri-adi addımlar atdı. O, kommunizmi bir ideologiya kimi ifşa edərək Komünist Partiyası sıralarından çıxdı və SSR-nin dağılmasının labid olduğunu bəyan elədi. Artıq aydın idi ki, onun taleyi bundan sonra Moskva ilə bağlı olmayacaq və o, təcili Azərbaycana qayıtmalıdır. Əfsuslar olsun ki, Heydər Əliyev doğma yurda nə qədər çox can atsa da, onun yolunda bir o qədər müxtəlif süni maniyələr, əngəllər və çətinliklər törədilirdi. İstər siyasi, istərsə mənəvi təqiblərlə yanaşı, onun fiziki varlığı belə təhlükə altındaydı. Həmən dövrdə cəryan edən mürəkkəb siyasi proseslərdən o süni şəkildə təcrid olunsa da, ölkədəki mövcud durumu gözəl duyan bir insan kimi belə qərara gəlir ki, Moskvada qəbrüstə heykəlin qoyulmasından imtina edəcək. Abidəsə artıq hazır idi və Bakıda heykəltaraş emalatxanasında öz saatını və vaxtını gözləyirdi. Lakin tarixin öz məntiqi, bəzən bizim planları alt-üst edən öz anlaşılmaz daxili qanuna uyğunluqları var. Məhz tarixin və taleyin hökmü belə imiş ki, bütün Azərbaycan xalqı Heydər Əliyevin qayıdışını tələb edəcəkdi. 1993-cü ildə Azərbaycanda hakimiyyətə gələn Heydər Əliyevi ən çox heyrətləndirən, həmişə gür işıq saçan görməyə alışdığı Bakının sanki zülmətə qərq olunmağı idi. Şəhər elə biləsən işıq həsrətində idi. Həmin günlərdə siyasi, iqtisadi və sosial böhran içində çırpınan ölkənin vətəndaşları da bu zülmətdən aydınlığa çıxmağa can atırdılar. Qısa bir müddət ərzində Heydər Əliyev az qala hər kəsə çıxılmaz görünən bir vəziyyətdən qurtuluş yolu göstərdi. Hər bir vətəndaşın niyyət və arzularını konkret siyasi proqrama çevirə bildi. 1994-cü ildə imzalanan Əsrin müqaviləsi tariximizdə ilk dəfə olaraq Azərbaycanın neft resurslarını xalqa xidmət naminə istifadə etməyə yönəltdi. Elə bil, uzun və qaranlıq yolun sonunda işıq parlamağa başlamışdı. Amma o işığa, o nura, o məqsədə hələ çatmaq lazım idi. O ağır günlərdə Heydər Əliyev bir çox qərarlar qəbul edir, fərman və sərəncamlar imzalayır. Həmin qərarlar içərisində təkcə bir siyasət aləmi ilə bağlı deyildi. Bu, Zərifə xanım Əliyevanın cənazəsinin Moskvadan Bakı şəhərinə köçürülməsi haqdaydı. Qərar həyata keçirildi və artıq Bakıda Zərifə xanımın məzarı üzərində abidə qoyulması məsələsi öz həllini tapmalı idi. Bir anlığa hamı elə gəldi ki, çoxdan bəri hazır olan heykəl nəhayət qəbrüstü abidəyə çevriləcək. Lakin Zərifə xanımın məzarı üzərində qoyulmaq üçün mərmərdən olan elegiya bürüncüdə təkrarlandı. Bu, Heydər Əliyevin arzu və istəyi idi. Zərifə xanımın son mənzili onun atası Əziz Əliyevin məzarı yanındadır. Vaxtı ilə Azərbaycan Nazirlər Soveti sədrinin müavini, Xalq Səhiyyə Komissarı və Tibb İnstitutunun rektor olmuş Əziz Əliyevi 1962-ci ildə elə burada, Fəxri Xiyabanda dəfn eləmişdilər. 2003-cü ildə isə Heydər Əliyev də haqq dünyasına qovuşdu. Həmin andan etibarən onun son mənzili və bizim əbədi ziyarət yerimiz məhz Fəxri Xiyaban oldu. Tale belə gətirmişdi.